Bakıda qanunsuz aksiyaya cəhd edilib. Polis bir qrup şəxsin sanksiyalaşdırılmamış aksiya cəhdinin qarşısını alıb. Bakı Şəhər Baş Polis İdarəsindən verilən məlumata görə, özünü Demokratik Qüvvələrin Milli Şurası adlandıran qurumun üzvləri 2019-cu il oktyabr ayının 19-unda paytaxtın mərkəzi ərazilərindən birində mitin keçirmək barədə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət ediblər. Müraciətə baxılaraq, sərbəst toplaşma azadlığı haqqında qanunun müvafiq tələblərinə əsasən, ictimai əsasın pozulmasının qarşısının alınması, ixtişaş və cinayətlərin baş verməməsi, başqa şəxslərin hüquq və azadlıqlarının müdafiəsi məqsədi ilə aksiyanın şəhərin mərkəzi hissəsində keçirilməsi, onun yerinin dəyişdirilməsi formasında məhdudlaşdırılaraq, Qaradağ rayonunun Lökbatan qəsəbəsindəki Neftçi İdman Klubunun təlim bazası təklif olunub. Bu barədə müraciətin müəlliflərinə rəsmi məlumat verilib və onlar müəyyən edilməmiş yerlərdə keçiriləcək mitinqin qarşısının alınacağı, baş verə biləcək ictimai qayda pozuntularına görə məsuliyyət daşıyacaqları barədə Bakı Şəhər Baş Polis İdarəsi və Prokurorluğu tərəfindən rəsmi xəbərdar ediliblər. Televiziya vasitəsilə tərəfindən müraciət olunmuşdu ki, Bakı Şəhər 28 may metro stansiyasının qarşısında heç bir aksiya keçirilməyəcək. İlk öncə bir daha xatırladıram. Metronun mühafizə zonasına daxil olan heç bir yerdə heç bir aksiya keçirilə bilməz. Bu haqda mən çıxış elədim və bütün ictimaiyyəti məlumatlandırdım. Özünüz gördünüz ki, cəhd edən insanlar var idi. Onların da qarşısı polis tərəfindən qətiyyətlə alındı. Mənə elə gəlir ki, onların mitin keçirmək niyyəti yox idi. Onlar təxribat yaratmaq fikrindən bunu etmişdilər. İctimai əsasi pozmaq üçün cəhd eləmişdilər, cəhd eləyirdilər. Onların da qarşısı qətiyyətlə alındı. Hesab edirəm, əgər onlar mitin keçirmək istəyirdilərsə, onlar üçün çox yaxşı münasib bir yer ayrılmışdı. Gedib orada keçirərdilər. Görülmüş tədbirlərlə hüquq-əzid hərəkətlərin genişlənməsinin qarşısı alınıb, qanunsuz aksiyanın təşkilatçıları və fəal iştirakçıları da daxil olmaqla 60 nəfər saxlanılıb. Onlardan 18 nəfərin əməlləri ərazi polis qurumlarında müvafiq qaydada sənədləşdirilərək toplanmış materiallar qanunla müəyyən edilmiş tədbirlərin görülməsi üçün məhkəmələrə göndəriləcək. İzahatlar alınmış daha 42 nəfər hüquq-əzid hərəkətlərin yol verilməzliyi barədə rəsmi xəbərdarlıq edildikdən sonra buraxılıb.